Rusiya hərbi aviasiyası səhər saatlarından Ukraynanın bir sıra şəhərlərinə kütləvi raket zərbələri endirib. Hücum nəticəsində 20 nəfər ölüb, 50-yə yaxın adam yaralanıb. Bu barədə Ukrayna Daxili İşlər Nazirliyinin rəhbəri İgor Klimenko məlumat verib. Bildirib ki, təkcə Kiyevdə raket zərbələri nəticəsində 7 nəfər ölüb, 25 nəfər yaralanıb. Xilas edicilər hələ də dağıntılar altında qalan insanları xilas etməyə çalışırlar. Kiyev şəhər hərbi administrasiyası şəhərin müxtəlif rayonlarında dağıntıların qeydə alınması barədə məlumat yayıb. Xüsusilə Kiyev, Dnepr və Krivoy Rog şəhərlərinə raket zərbələri nəticəsində çox mərtəbəli yaşayış binalarında dağıntılar müəyyən edilib. Kiyevdə uşaq xəstəxanasının binalarından biri də dağıdılıb. Salamenski rayonunda inzibati bina zədələnib, Odessanın bir hissəsində elektrik enerjisi kəsilib. Kiyev meri Vitali Kliçko sakinlərdən sığınacaqdan çıxmamağı xahiş edib. Ukrayna prezidenti Volodimir Zelenski Rusiya ordusunun ölkə ərazisinə müxtəlif tipli 40-dan çox raket atıldığını bəyan edib.